Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış müğənni Təranə Qumral aparıcılarla bağlı qalmaqallı açıqlama verib. Asfiber.com xəbər verir ki, MTV televiziyasında yayımlanan tarixin bir günü verilişinin qonağı olan müğənni Təranə Qumral aparıcı Vüsalə Əlizadə və Zahar Baxşəliyev haqqında sərt açıqlamalar verib. O bildirib ki, adı qeyd olunan bu aparıcılar müğənnilərin fikri ilə efirə qonaq dəvət edirlər. Həftənin bazar günləri Zahar Baxşəliyevin verilişi efirə gedir. Bizim onunla heç bir davamız, münaqişəmiz olmayıb. Amma buna baxmayaraq, biz o verilişlərə çağırılmırıq. Çünki dediyim bu aparıcılar müğənnilərin sözü ilə veriliş aparırlar. Əvvəllər Zaurun apardığı verilişlərdə iştirak etmişəm, amma indi Zaurla Günaydın verilişinə mən və yoldaşım çağırılmırıq. Vüsalə Əlizadənin də verilişinə çağırılanda veriliş yarımçıq dayandırıldı. Bundan sonra çağırsalar belə onların verilişinə getməyəcəm.